Salam, hörmətli izləyicilər. İndiki videomuzu bir neçə izləyicimiz bizə məsələlərlə müraciət edib, yorumlarımızda, videolarımızın yorumlarında bu məsələlər barəsində şərh verəcək. Əgər sizin də kimya ilə bağlı nəsə suallarınız olarsa, bu videomuzun yorumlarında bizə məsələlər barəsində yaza bilərsiniz. Biz də sizin yazdığınız demək, yorumlara görə məsələləri izah edərik. Demək, bizə izləyicilərimizdən biri Anar Əhədov öz yorumunda yazır ki, tərkibində 46,67% azot elementi olan oksigenli birləşmənin kimyəvi formulunu tapın və yaxud da tərtib edin. Artıq məsələnin şərtini görürsünüz istifadəçimizin yazdığı yorumda. Bu məsələnin şərtində əsas olaraq biz görürük ki, bu birləşmə iki elementdən ibarətdir. Yəni ki, azot və oksigen elementindən ibarətdir. Bu elementlər yanaşı yazıldıqdan sonra indeksləri tərtib etmək lazımdır. Bunun üçün biz indeksləri bilmədiyimizə görə, yəni ki, məçhul olduğuna görə azotun indeksinə X, oksigenin indeksinə Y yazırıq. Və həmçinin keçən dərslərimizdə kimyəvi formullara görə hesablamalar dərslərimizdə, əgər izləməmişsinizsə, önərilər hissəsində baxa bilərsiniz. Demək, burada X bölünsün Y nisbəti həmin videoda qeyd etmişdik. Elementin kütlə payını, məsəl üçün deyək ki, azotun kütlə payına qədər idi, 46,67%-dirsə, oksigenə düşən də kütlə payı 53,33%-dir təqribi. Bunun üçün də elementin kütlə payının onun nisbi atom kütləsinə bölürük. Yəni ki, azotun kütlə payına qədərdir 46,67, X bölünsün Y nisbəti bərabərdir 46,67 bölünsün 14 və həmçinin də bunun nisbəti oksigenin kütlə payının yəni 53,33-ün 16-ya olan nisbətidir. Bu da təqribi olaraq bizə 39-un 40-ı olan bir nisbətini verir. İndekslər də tam rəqəmlərlə yazıldığına görə bu da təqribi olaraq 1:1 nisbəti kimi verir bizə. Bu da azot monoksid, yəni NO şəklində artıq məsələnin həllində görürsüz, NO şəklində bir formul tərtib, yəni ki, formul ortaya çıxır. Və həmçinin yenə eyni izləyicimiz, yəni Anar Əhədov yenə başqa bir məsələsində yazır ki, deyir, havaya görə sıxlığı 2 olan qazın molyar həcmini, molyar kütləsini hesablayın. Bunu demək, burada MR, hava artıq keçən dərslərimizdən bilirik ki, nisbi sıxlığı, daha doğrusu nisbi molekul kütləsi 29-dur. Bunu məsələlərin şərtində də verirlər, amma biz dərslərimizdə də qeyd etmişdik. Nisbi sıxlıq da D hərfi ilə işarə olunurdu və həmçinin D bərabər idi M1 bölünsün M2. Burada havaya görə sıxlıq olduğuna görə M2 29 olur. Yəni ki, D hava bərabərdir M bölünsün M hava şəklində yaza bilərik. Və həmçinin D hava qeyd etdik, havaya görə sıxlığı 2-dir. 2 bərabərdir M bölünsün 29 bir ifadəsi çıxır. M bərabərdir buradan da tənliyi həll etdikdə M-in qiyməti 58 çıxır. Yəni ki, burada artıq bu maddənin molyar kütləsi 58 qram bölünsün moldur. Və həmçinin İlqar Əhədov başqa bir izləyicimiz videomuza yorumunda yazıb ki, 1,204 vurusu 10^24 sayda molekuldan ibarət olan karbon qazının demək, mol miqdarı nə qədərdir? Artıq bilirik ki, istənilən maddənin 1 molunun tərkibində 6,2 vurusu 10^23 sayda hissəcik var. Əgər bu molekul yardırsa molekuldur, iondursa iondur. Demək,
atomsa atom tərkibli bir birləşməni nəzərdə tuturduq. Və həmçinin burada molekul soruşduğuna görə bilirik ki, CO2-nin 1 molunda altdan %2 burası 10^23 sayılı hissəcik var. Bitamində 204 burası 10^24-də isə X olar. Bunu tənasüblə də həll eləmək olar, düsturla da həll eləmək olar. Çünki bir düsturla yolu var, mü bərabərdir N bölünsün NA, həmçinin nisbi atom kütləsi, daha doğrusu tənasüblə həll elədikdə isə 1/1204 burası 10^24-ü x qəbul edirik. 6^2 burası 10^23-ü də 1 mol qəbul edirik. X də bərabərdir. Demək 1 burası 1/1204 burası 10^24 bölünsün 6^2 burası 10^23. Bu da 2 çıxır. Yəni ki, burada artıq qaz, karbon qazının mol miqdarı 2 moldur. Düsturundan da hesabladıq da nü bərabərdir N bölünsün NA düsturundan. Burada artıq demək N bölünsün NA, altdan %2 bölünsün, yəni ki, daha doğrusu 1/1204 vursa 10^24 bölünsün, altdan %2 vursa 10^23, bu da yenə də 1 mol çıxır. Yenə İlqar Əhədov öz demək, videomuzda yorumlarında yazıb ki, 3.2 qram oksigen normal şəraitdə nə qədər həcm tutur? 3.2 qram oksigen normal şəraitdə nə qədər həcm tutur? Bu məsələnin şərtində görürsünüz ki, 3.2 qram oksigen normal şəraitdə x-dir. Artıq keçən dərslərimizdə bilirik ki, istənilən maddənin 1 molu 22.4-dir. Yəni daha doğrusu qaz şəklində olan, qaz halında olan istənilən maddənin 1 molu 22.4 litr həcm tutur normal şəraitdə. Oksigenin də 1 molunun molyar kütləsi 32 qram bölünsün mol olduğunda 32 qram bölünsün mol normal şəraitdə 22.4 litr tutursa 3.2 qram oksigen normal şəraitdə x qram tut x mol x litr tutar x ilə bərabərdir. Demək 3.2 vurusun 22.4 bölünsün 32. Burdan da artıq bunun həcmi çıxır 2/24 litr, bu tənasübləndir. Həmçinin başqa bir məsələdə də yenə İlqar Əhədov yazır ki, normal şəraitdə 5.6 litr dəm qazında cəmi neçə atom var. Artıq bilirik ki, 1 mol CO atom soruşur bizdən. Atom soruşduğuna görə 1 mol CO-nun tərkibində neçə atom var? Yəni ki, 1 mol CO neçə litrdir? 22.4 litrdir. 22.4 litr CO-nun tərkibində demək 2 vurusun altdan %2 vurusun 10^23. Çünki dəm qazı 2 dənə atomdan, yəni ki, 1 dənə karbon atomu və 1 oksigen atomundan təşkil olunmuşdur. Nəticədə 2 atom var bir molekulunda. Altdan %2 vurusun 10^23 sayda molekulda da 2 vurusun altdan %2 vurusun 10^23 sayda atom olar. Burdan da belə nəticəyə gəlinir ki, 22.4 litr demək dəm qazında 2 vurusun altdan %2 vurusun 10^23 sayda atom mövcuddur. 5.6 litrdə isə x olar. Burdan da x bərabərdir 5.6 vurusun 2 vurusun altdan %2 vurusun 10^23 bölünsün 22.4 litrə. Bu da bizə verir demək 3/1 vurusun 10^23 sayda atom. Və həmçinin Arzu Cəfarova yazıb ki, 56 qram azot neçə moldur? Artıq bilirik ki, 1 mol azot 28 qram bölünsün moldur. 56 qram da olar x, yəni ki, 28 1 molsa 56 x-dir. X də bərabərdir. Buradan çıxır 2 mol. Çünki N2 yazırıqsa, azotun nisbi atom kütləsi 14-dür. Nisbi molekul kütləsi, yəni ki, MR 28-dir. Molyar kütləsi də, yəni 28 qram bölünsün mol olduğunda burada da demək nü bərabərdir 2 mol və daha doğrusu 2 mol çıxır. Əgər sizin də bu şəkildə suallarınız varsa, həll eləyə bilmədiyiniz kimya məsələləri varsa, videolarımızda və yaxud da ki, Facebook hesabımızdakı mesajlardan bizə yaza bilərsiniz və sizin məsələlər barəsində videolar çəkib daha ətraflı məlumat verə bilərik. Bugünkü videomuz bu qədər. Gələn videolarımızda görüşənə dək və sizin yorumlarınızı gözləyirik.